Gəldim buradan qapıdan içəri girdim, gördüm 3 dənə şəhiddir. Birinci, ikinci, üçüncüdən qan gəlmirdi, ikincidən gəlirdi. Yaxınlaşdım ki, belə durub baxanda yüce yavaş ona irəliləyirdim ki, onun qolunu örtəm. Dedilər ki, yorulmusan, çıxaq çölə. Amma mənə bir də dedilər ki, bu şəhidin qanı kim yuar? O qanı da özüm sildim. Üskorunun da qanını özüm çıxdım, sildim. Sildim, çıxdım, getdim zala. Zala gedəndə qılçalarım tutuldu. Mən yenə də vurmadım ki başıma. Ki mənim olar da, dedim ötəri bir şeydir, kürəyim yandısa da nəysə var. Eləmədim onu. 29 sentyabr 2020-ci il. Vətən müharibəsinin 3-cü günü. Sevda ana adəti üzrə Füzuli Tibb Mərkəzinə işə gəlir. Qürurla, həvəslə torpağı vətən etmək uğrunda yaralananların yarasına məlhəm, şəhidlik zirvəsinə ucalanlara son təşəkkür borcunu yerinə yetirməyə. Hardan bilsin ki, həmin gün morqa gətirilən, qanını yuyub təmizlədiyi, üstünü örtdüyü şəhidlərdən biri də gözünün ağı qarası, elə öz oğul balası Sərhəd Hüseynovdur. Amma elə Allah mənə bir qüvvət vermişdi, bir iş görürdüm. Elə ancaq deyirdim təmizləyim, yuyum, köməliyim əlimdəsə. Gah oradan yaralıların patinkasını çıxardırdım. Onların yara